Salam, bugün şərt operatorları haqqında məlumat vereceğim. Əvvəlcə mövzudan kənar bir məsələ haqqında danışmak istəyirəm. Yəqin ki, çoxunuz bu programlaşma dilinin adının necə oxunduğundan maraqlanırsınız. Bilirsiniz, mən artık bütün videolarımda Python adlandırmışam programı. Aslında bu programın oxunuşu Python kimi oxunur. Sadəcə mən öyrəşdiyimə görə Python kimi oxuyuram. Siz necə səsiz eləyə bilərsiniz? İndi isə keçək şərt operatorlarına bugünün mövzusuna. Şərt operatorları haqqında məlumat verməzdən əvvəl müqayisə əməliyyatları haqqında danışmaq istəyirəm. Müqayisə əməliyyatları birincisi böyükdür, kiçikdir, bu kimi olur. Bunlar proqramlaşma dilində eyni qaydada yazılır. Məsələn, böyükdür, bu kiçikdir, daha sonra böyükdür, bərabərdir, kiçikdir, bərabərdir. Bu 4 müqayisə əməliyyatından başqa eynilik ve beraber deməli yoxlamaq üçün 2 tane beraberlikten istifadə olunur ve eyni zamanda beraber deyil əməliyyatını yoxlamaq üçün nida ve beraber işarələrindən istifadə olunur. Bunu daha aydın görmək üçün belə yazalım. Məsələn, A beraberdir 5. Məsələn, A eynilikle beraberdir 5. İndi biz enter düyməsini basırıq da bizə true göstərəcək. Çünki A eynliklə 5'e beraberdir. Eğer A eynliklə beraber değil 5 yazsa false almaq olar. İndi isə şərt operatorlarını keçək. Şərt operatorlarının birincisi if operatorudur. If operatoru hər hansı bir bütün programlaşma dillərində demək olar ki istifadə olunur. Hər hansı bir şərtin yerinə yetirilməsini göstərir və yazılışı belədir. Məsələn, if A böyükdür 1. Daha sonra qoşa nöqtə qoyulur və enter düyməsinə basılır. Gördüyünüz kimi enter-ə basıb da yenə 4 simvol ötürülmüş olur. Bu da if operatorunun yerinə yetirəcək əmrləri göstərir. Bura ixtiyari sayda əmri yerinə yetirmək olan məsələn mən yazdım print ədəd 1-dən böyükdür. İki dəfə enter düyməsinə basıb da həmin yazı ekranı çıkmış olacak. Eğer biz belə yazsaydık bunu yeniden yazsaydık kiçiktir yazsaydık enter heç nə çıxmayacaqdı. Çünki A'ya 5 qiymət vermişik. Biz 5 də 1-dən kiçik deyil. Ona görə bu əməliyyatı yerinə yetirmədi. Bu əməliyyatı ötürdü. Əgər bu əmrin oxunuşu, əməliyyatın oxunuşu belədir. Əgər A kiçikdir, 1-dirsə, onda bu əməliyyatları yerinə yetirir. İndi əgər bu şərt ödənməzsə, onda növbəti əməliyyat yerinə yetirilməlidir. Bunun üçün else operatorundan istifadə olunur. Və bu da belə yazılır. Məsələn, əgər bu əməliyyat doğrudur, A 1-dən kiçikdirsə, bu əməliyyatı yerinə yetirir. Else, yəni əgər doğru deyilsə, print məsələn, ədəd 1-dən böyükdür. Burada böyükdür işarəsini dəyişmək, böyükdür sözünü dəyişmək lazımdır. Çünki 1-dən kiçikdir vermişik şərtdə. Onu da diqqət yetirin ki, else operatoru həmişə bu 4 simvoldan qabaqda yazılmalıdır. Çünki yoxsa bu proqram səhv verə bilər. Enter düyməsinə basıb 2 dəfə ədəd 1-dən böyükdür. Çünki A 1-dən kiçik deyil. Ona görə bu əməliyyatı yerinə yetirmədi və else əməliyyatı ilə növbəti əmri yerinə yetirdi. Daha sonra üçüncü bir məsələn ola bilər ki, hər hansı bir şərt yerinə yetirildikdə bir əməliyyatı yerinə yetirsin. Daha sonra ikinci şərt yerinə yetirildikdə bu əməliyyatı yerinə yetirsin və üçüncü şərt bunlar yerinə yetirilmədikdə isə üçüncü əməliyyatı yerinə yetirsin. Bunun üçün elif operatorundan istifadə olunur. Elif operatoru else və if sözlərinin birləşməsindən yaranmışdır. Məsələn, belə yazmaq olar. Əgər A 1-dən kiçikdirsə, ədəd kiçikdir yazılsın. Elif, yəni əgər 1-dən kiçik deyilsə, növbəti şərt daxil edilməlidir. A bərabərdir 1. Bu da eyniliklə bərabər işarəsinin istifadə olunmalıdır. Enter print ədəd 1-ə bərabərdir. Və bu şərt ödənmədikdə növbət əməliyyatı yerinə yetirilsin. İndi enter düyməsinə basaq. İki dəfə ədəd 1-dən böyük
etdirilir. Çünki bu əməliyyat da şərti yerinə yetirilməlidir, bu şərti yerinə yetirilməlidir və ona görə altıncı şərti yerinə yetirildiyində onun qiymətini dəyişərək aya bir qiyməti verək və həmin əməliyyatı yenidən yerinə yetirək. Ədəd 1-ə bərabərdir. Çünki ədəd 1-dən kiçikdir. Yox, ona görə bu əməliyyat yerinə yetirilmədi. Ədəd 1-ə bərabərdir. Hə, ona görə bu əməliyyatı yerinə yetirdi. Bundan bir çox yerlərdə istifadə edirlər. Demək olar ki, hər yerdə istifadə olunur. Məsələn, istifadəçidən parolu götürə bilər, adı götürə bilər və buna uyğun olaraq parol əgər düzdürsə, proqrama keçə icazə verə bilər. Bir nümunə göstərək, onun üçün yeni bir səhifə açaq. Məsələn, yaza bilərik ki, A bərabərdir. İstifadəçidən adını götürək, input. Bu haqqında əvvəlki videoda məlumat verilib. Adımız. Sonra print ilə bunu ekrana yazaq. Format haqqında da əvvəlki videolarda məlumat verilib. İndi istifadəçinin yaşını götürək. Məsələn, yaşını götürmək üçün yenidə integer çevirmək lazımdır. Çünki input ilə götürülən bütün simvollar string tipdə verilir. İndi yaşına uyğun olaraq hər hansı bir əməliyyatı yerinə yetirək. Məsələn, if b kiçikdir 18 isə print yaşını görə daxil olan elf yeniden ameliyat yazılır. Hoş geldiniz. F5 ile bakır bir şey kalmak için bunun için yada kalkmak lazımdı evvelce. Dışa veririk. Bizdən adımızı istəyir, məsələn, adımızı daxil edirik, yaşını istəyir, 100.000, xoş gəlmişsiniz. İndi yenidən proqramı şəxsələr və 18-dən aşağı yaş daxil edək, məsələn, 17 daxil edirəm, yaxınıza görə daxil ola bilməzsiniz. Eyni qayda ilə hər hansı bir parol da daxil etmək olar. Parol əgər doğrudursa proqrama icazə verilə bilər. Doğru deyilsə proqrama icazə verilə bilməz. Bugünlük bu qədər. Növbəti videoda əməliyyatlar haqqında, işləmlər haqqında məlumat veriləcək. Bugünlük bu qədər. Sağ olun.